Laçında hərbi nəqliyyat vasitəsinin qəzaya düşməsi nəticəsində həlak olan hərbi qulluqçumuz Həsən İsmayılovla vida mərasimi keçirilib. Mərasim Gizirin Gəncədə yaşadığı evdə baş tutub. Vida mərasiminə 28 yaşlı şəhidin ailə üzvləri, hərbçi yoldaşları və şəhər ictimaiyyəti qatılıb. Mərasimdən sonra yol qəzasında həlak olan Gizir Gəncənin Şəhidlər Xiyabanında dəfn ediləcək. Qeyd edək ki, Həsən İsmayılov ailəli olub. Onun 2 az yaşlı övladı var. Həlak olan hərbi qulluqçu 11 ildir ki, Azərbaycan ordusunda xidmət edirdi. O, həmçinin 44 günlük vətən müharibəsinin iştirakçısı olub. Həsən 11 ildir xidmət edir. Kəşfiyyatçıdır. Bu, axır illəri Laçın rayonunda xidmət aparırdı. 2 evladı var. Dünən eşitdik ki, qəza olub, yol qəzası olub, rəhmətə gedib. Vətən sağ olsun. Xatırladaq ki, ötən gün səhər saatlarında Laçın rayonunda çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitələri qəzaya uğrayıb. Qəza nəticəsində Azərbaycan ordusunun 2 hərbi qulluqçusu həlak olub, 10-a yaxın hərbçi isə yaralanıb.